Salam, Azərbaycan dilində xəbərlər proqramı Muamberin 12.00-a olan buraxılış efirdədir. Studiyada Leyla Kübarovadır. Gürcüstanda yeni növ koronavirusa daha 5 yoluxma halı qeyd alınıb. Bu barədə məlumat hökumətin xüsusi web səhifəsində stopco.gd biraz bundan əvvəl yenilənib. Web səhifədəki məlumata görə bu vaxt üçün Gürcüstanda koronavirusa 615 yoluxma halı təsdiqlənib. Onlar arasında 275 nəfər sağalıb. Bununla yanaşı xaricdən 3 Gürcüstan vətəndaşı ölkəyə müalicə edilmək məqsədi ilə gətirilib. Koronavirus səbəbiylə ölkədə 9 pasiyent dünyasını dəyişib. 5002 nəfər karantin rejimindədir. 485 nəfər isə stasionarda müşahidə altındadır. Bolnisi laboratoriyasından dünən 33 nəfərin tədqiq olunması materialları göndərilib. Bugün alınan laboratoriya tədqiqatlarının cavablarına görə onların heç birinin koronavirusa yoluxması təsdiqlənməyib. Onların 31-dən bioloji nümunə Kvema Bolnisi'də yerləşən yaşayış məntəqəsindən alınıb. 2 nümunə isə hərarət mərkəzinə yerləşdirilmiş pasiyentlərdən götürülüb. Munisipalitetdə koronavirusa yoluxanların sayı 120-yə dək artıb. Marneuliyə gəlincə isə burada kütləvi şəkildə testlərin keçirilməsinə başlanılıb. Müxtəlif müəssisələrdə çalışan insanları tədqiq edirlər. Laboratoriyaya göndərilmiş testlərin cavabları ehtimal ki, bugün bilinəcək. Tətricqarı munisipalitetində isə yoluxanların sayı 47-ni təşkil edir. Dünən aşkarlanmış 2 yeni hal tip klasteri ilə əlaqəlidir. Şəhərdə insanlar üzərində termoskrining prosesi və dezinfeksiya işləri aktiv şəkildə aparılır. Vəziyyətə patrol polisi və müdafiə nazirliyinin nümayəndələri nəzarət edirlər. Tətricqarı munisipalitetinə yeni növ koronavirusa ilk yoluxma halı aprelin 25-də qeyd alınmışdı. Amerika Birləşmiş Ştatlarının dövlət katibinin köməkçisi Lugar Laboratoriyasının əhəmiyyətini qiymətləndirir. George Kent Marshall Fondu tərəfindən keçirilən video konfransda çıxışı zamanı Lugar Laboratoriyası ilə bağlı aparılan dezinformasiya kampaniyasına reaksiya verib. O, Gürcüstanın Xarici İşlər Nazirinin müavirinin ictimai şəkildə Çin və Rusiya tərəfinə yayılan yalanlara qarşı çıxdığına görə minnətdarlığını bildirib. Yüksək rütbəli Amerika rəsmisinin sözlərinə görə ABŞ tərəfindən şərq tərəfdaşlığına üzv ölkələrdə illər əvvəl qoyulan ən mühüm sərmayələrdən biri təhlükəli xəstəliklərin aşkarlanması məqsədi ilə diaqnostika laboratoriyasının infrastrukturu ilə əlaqədardır. Onun sözlərinə görə dezinformasiya və zərərli məlumatın üzə çıxarılması bu dövrün, yəni bu əsrin çağırışıdır və bu bütün dünyaya təsir edir. Fövqəladə vəziyyət çərçivəsində hökumət tərəfindən atılan addımlara dair beynəlxalq tərəfdaşlıqla görüş keçirilib. Video konferans zamanı COVID-19-la mübarizə çərçivəsində Gürcüstan hökuməti tərəfindən atılan addımlar və gələcək əməkdaşlıq məsələləri müzakirə edilib. Görüşdə vitse-baş nazir Maya Skitishvili hökumətin böhran əleyhinə iqtisadi planın əsas istiqamətləri barədə danışıb. Gürcüstan hökumətinin nümayəndələri beynəlxalq tərəfdaşlarla həssas qruplara yardım və iqtisadiyyatın bərpası üçün vacib olan əlavə ehtiyacları da müzakirə ediblər. Tərəflər vaxtındaca əlavə dəstək almaq üçün bütün beynəlxalq tərəfdaşlarla fərdi və tematik olaraq işləməyi davam etdirməyə dair hazırlığa gəliblər. Amsterdamdan Tbilisi istiqamətində bugün charter reysi həyata keçiriləcək. Sərnişinlər arasında onkoloji pasiyentlər, hamilə qadınlar, tələbə və dənizçilər var. Bundan əlavə Taylanddan, Avstriyadan, Sudandan, İndoneziyadan, Qətərdən, Belçikadan, Almaniyadan, Portuqaliyadan, Danimarka və Fransadan olan tranzit sərnişinlər bu reisdən yararlanacaqlar. Mayın 9-unda Berlindən Tbilisi istiqamətində uçuşun həyata keçirilməsi planlaşdırılıb. Mayın 15-ində isə Amsterdamdan tranzit sərnişinlər üçün charter reysi həyata keçiriləcək və bu reysdə yüzdədək həmvətənlərimiz ABŞ-dan ölkəyə qayıdacaqlar. Sərnişinlər arasında tələbələr, hərbiçilər, yaşlı insanlar və turistlər var. Mayın 6-sına olan göstəricilərə əsasən Gürcüstan diplomatik nümayəndəlikləri 19215 vətəndaşa yerindəcə yardım göstəriblər. Hökumətin yardımı ilə isə təşkil olunmuş şəkildə ölkəyə 9815 nəfər qayıdıb. Bu sizə 12.00 üçün çatdıracağım son xəbərdir. Sizinlə 15.00-a kimi sağollaşıram. Sağ olun, salamat qalın.